Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu keçən dərs keçdiğimiz mövzumuzun davamıdır. Ümümləştirici təkrar ikinci hissə. 8-ci sinifin sonunda əldə etdiyimiz bilik və bacarıqlardan coğrafi təbəqənin tərkib hissələrinin qarşılıqlı əlaqəsini müəyyənləşdirir. Burada bizim bilməyimiz lazım gələ məsələ coğrafi təbəqə nədir? Coğrafi təbəqə yerin Digər təbəqələrin atmosferin, biosferin, yer qabığının, hidrosferin qarşılıqlı əlaqəsindən əmələ gəlmiş yeni bir təbəqədir. Burada bütün proseslər dinamik və qarşılıqlı inkişaf edir. Coğrafi təbəqənin tərkib hissələrinin qarşılıqlı əlaqəsini müəyyənləşdirir. Coğrafi təbəqə nədir? Coğrafi təbəqənin tərkib hissələri və sərhədləri hansılardır? Burada görünən sxemdə coğrafi təbəqənin aşağıdakı tərkib hissələri və sərhədləri göstərilmişdir. Buraya atmosferin aşağı hissəsinin ozon təbəqəsinə qədər 20 kilometrə qədər olan hissəsi. Siz bilirsiniz ki, 20 kilometrdən yuxarı ozon qatı müşahidə olunmur və buna görə də burada bu sərhəddən yuxarı canlılara rast gəlinmir. Hidrosferin tamamı buraya aiddir. Onun ən dərin nöqtəsi Marian çökəkliyində 11022 metr. Bütün hidrosfer buraya aiddir. Yer qabığının üst çöküntü qatı müşahidə olunan hissəsi Və bütün biosfer coğrafi təbəqənin tərkib hissələrinə aiddir. Coğrafi təbəqənin tərkib hissələrinin qarşılıqlı əlaqəsi necə baş verir? Coğrafi təbəqədə bütün ayrı-ayrı sistemlər, təbəqələr bir-biri ilə daim qarşılıqlı əlaqədə olub dinamik inkişaf edir. Bu qarşılıqlı əlaqəni siz keçən illəri Atmosfer ilə hidrosfer arasında ə, böyük və kiçik su dövranı, buraya litosferlə daxil olan materiklər müşahidə etmişisiz. Onu da qeyd edək ki, Yer kürəsində olan bütün proseslərin enerji mənbəyi, əsas enerji mənbəyi günəşdir. Bismən yerin daxili enerjisi. Günəşin enerjisi ilə okeanlarda su buxarlanır və atmosfera qalxır atmosferdən o təkrar okeana qaydırsa, kiçik dövrən küləklər vasitəsilə quruya aparılırsa, böyük su dövrənə hesab olunur. Quruda o quru üzərinə düşür, burada səth axınlarını əmələ gətirir, yeraltı axınlarını əmələ gətirir. Buxarlanma okeanlar üzərindən getdiyi kimi torpaq üzərindən də buxarlanma baş verir və bitkilər üzərindən də buxarlanma baş verir bitkilər üzərindən baş verən buxarlaşmanı siz artıq bilirsiz. Bu transpirasiya adlanır. Və burada siz e, coğrafi təbəqədə ayrı-ayrı təbəqələrin bir-birilə qarşılıqlı əlaqəsinə aid bir sxemi gördünüz. Növbəti bilik və bacarığımıza əhalinin təbii artımı, miqrasiyalarının səbəblərini izah etmək bacarığıdır. Təbiət artımı nədir? Təbiət artımı bir il ərzində doğum ilə ölüm arasındakı fərqdir. Burada adətən 1 il vaxt nəzərdə tutulur. Təbiət artımının 2 tipi mövcuddur. 1-ci və 2-ci tip. 1-ci tip inkişaf etmiş ölkələr üçün səciyədir. İstisna olaraq jar göstərilir. Burada siz artıq bilirsiniz ki, doğum az Ölüm də az və nəticədə təbiət artımazdı. Lakin elə ölkələr var ki, ümumiyyətlə orada əhalinin artımı çox zəifdir və bəzilərində əksinə əhali azalması gedir və bu ölkələrdə demoqrafik böhran müşahidə olunur. Hətta bəzilərində depopulyasiya prosesi müşahidə olunur ki, əhalinin sayının azalması. Bu ölkələrdə əhalinin artımı təbiət artımı yox kənardan gəlmələr hesabına, miqrasiya hesabına artır. İkinci tip artım isə inkişafda olan ölkələrə xasdır və burada bir cari də adına əlavə etmişik. Çünki cari inkişaf etmiş ölkə sayılsa da, o təbii artımın ikinci tipinə aiddir. Burada təbii artım nisbətən çoxdur. Hətta bəzi ölkələrdə, xüsusilə Afrika və bəzi Asiya ölkələrində təbii artım o qədər çoxdur ki, burada demoqrafik partlayış müşahidə olunur. Demoqrafik partlayış anlayışını siz artıq bilirsiniz. Təbii artımın müxtəlif olmasına hansı e, nəylərdən asılıdır? İlk öncə onu qeyd edək ki, təbii artımın müxtəlif olması əhalinin Həyat şəraitindən. Yəni varlı ölkələrdə, inkişaf etmiş ölkələrdə təbii artım zəif gedir, çünki qadınlar ə, məşğuldur, ə, işləyir və həyat səviyyəsi çox bahadır. Uşağın saxlanması üçün çəkilən xərclər həttən artıq çoxdur. Və qadınların məşğulluq səviyyəsi, bunu da qeyd etdik, qadınlar inkişaf etmiş ölkələrdə məşğulluğda daha çox daha çox məşğul olduqları üçün bu da təbii artıma öz təsirini göstərməkdədir. Burada isə biz sizinlə dünyanın xəritəsində hansı ölkələrdə 1-ci tip, hansı ölkələrdə 2-ci tip olduğunu əyani görə bilərik. Gördüyünüz kimi şimali Amerika ölkələrindən ABŞ və Kanada, Avropa ölkələri, Rusiya, Avstraliya bu tip ölkələrdə təbiə artımının 1-ci tip müşahidə olunmuşdur. Rəqamlara diqqət etsəz, 1-ci rəqəm doğum ikinci rəqəm, ölüm üçüncü rəqəm isə təbii artımı göstərir. Rəqəm əgər 12-dən azdırsa, bu hər 1000 nəfərə düşən əhali sayını göstərir. 12 nəfərdən azdırsa, birinci tip, 12 və yuxarıdırsa ikinci tip. Diqqət edin, bura Rusiya və bəzi Avropa ölkələrində mənfi rəqəm alınır. Mənfi o deməkdir ki, burada böhrandır, əhalinin təbii artımında azalma gedir. Bu ölkələrin əhalisi yalnız kənardan gələnlərin hesabına artır. İnkişafda olan ölkələrə diqqət etsəniz, Afrika ölkələri, doğum 40, ölüm 14, təbii artım 26. Hər 1000 nəfərə 26 nəfər əhali artır, təxminən 2.6% olaraq biz göstərsək. Bu da demoqrafik partlayışdır. Əgər təbii artım 2 faizdən çoxdursa, demoqrafik partlayış deməkdir. Və rəqəmlərə diqqət etdiyiniz kimi, ikinci tip təbii artımda əhalinin artımı yüksəkdir. Demoqrafik partlayışın müşahidə olunduğu anlayışı burada istifadə edirik. Miqrasiya mexaniki hərəkət. Miqrasiya nədir? Miqrasiya əhalinin daimi yaşayış yerinin dəyişməsidir. Burada miqrasiya növlərini siz öyrənmisiniz. Miqrasiya daxil ola bilər, xarici ola bilər. Müddətinə görə e, miqrasiyalar dəyişir. İnsanlar yaşayış yerini bir yerdən digərinə dəyişirsə, bunlar miqrasiya adlanır və ya xod mexaniki hərəkət. Miqrantlar bu prosesin iştirakçılarıdır. Ölkəni tərk edənlərə emigrantlar, ölkəyə gələnlər isə immiqrantlar deyilir. Daha yadda qalsın deyə exit xuş emigrant in daxil ölkəyə gələnlər imigrantlar miqrasiyanın səbəbləri hansılardır miqrasiyaya təsir edən səbəblərin içərisində iqtisadi səbəblər sözsüz ki iqtisadi səbəblər miqrasiyaya təsir göstərən əsas amillərdəndir iqtisadi vəziyyətlə bağlı olaraq əhali öz yaşayış yerini dəyişir istəyir kiçik şəhərlərdən böyük şəhərlərə istəyir ölkədən kənara Siyasi səbəblər. Siyasi səbəblər də ən başlıca səbəblərdən hesab olunur. Dini səbəblərdən, ekoloji səbəblərdən və digər səbəblərdən miqrasiya təsir edir əhalinin sayına. Sözsüzdür ki, əgər ölkəni tərk edənlər çox olarsa, bu ölkədə əhalinin azalması prosesi gedir. İnkişafda olan ölkələrdə imigranların payı çoxdur. Ölkəni tərk edənlər çoxdur. İnkişaf etmiş ölkələrdə isə ölkəyə gələnlər çoxdur. Miqrantlar çoxdur. Milli və cins yaş tərkibinə. Sözsüz ki, ölkəni tərk edənlərin içərisinə kişilər çoxluq təşkil edirsə, orada kişilərdə azalma prosesi müşahidə olunur. Ailə niqah münasibətlərinə. Bu da əsas sosial problemlərdən hesab olunur. Yerləşməyə təsir göstərir. Miqrantlar ölkəni tərk edəndə, hər hansı bir ölkəyə gedəndə onların yerləşmə səbəblərinə də təsir göstərir. Bir çox ölkələrdə miqrantların sayı ölkənin əhalisində çox ciddi göstəriciyə malikdir. Buların içərisində Amerika ölkələri, Avstraliya və Yeni Zelandiya bu ölkələrdə miqrantların payı çoxdur. Siz keçən ilki mövzudan bilirsiniz ki, inkişaf etmiş ölkələrin bəziləri köçürmə kapitalizmi ölkələridir. Məsəl Avstraliyanı, Yeni Zelandiyanı buna misal göstərsək, bu ölkənin əhalisi İngiltərədən buraya köçüb gəlmiş əhali hesab olunur. Burda isə bizə təqdim olunan xəritə sxemdə miqrasiyaların əsas istiqamətləri verilmişdir. Əsas miqrasiya mərkəzləri Qərbi Avropa regionudur. Gəlbə Avropa, Şərqi Avropadan, Şimali Afrikadan və hətta Asiyadan böyük köçülər müşahidə olunur. İkinci regionumuz Amerikadır. Şimali Amerika, xüsusilə Kanada, Abuş ərazisi, elə xüsus Abuşan ərazisi. Buraya istəyir Latın Amerikasından, istəyir digər regionlardan miqrasiya müşahidə olunmaqdadır. Üçüncü regionumuz çox gəlbə də olsa İnci artı olan ölkələrin olduğu regiondur. Bu region, eee, neft hesabına varlanmış ölkələrdir. İran Körfəzi, e, cənub-qərbi Asiya regionu. Bu regiona istəy Afrikanın şimalından, istəy e, cənubi Asiyadan, cənub-qərbi Asiyanın digər ölkələrindən və Çindən böyük miqrasiya müşahidə olunur. Hətta bu regiona Avropadan belə miqrasiya vardır. Çünki neft hesabına varlanmış bu ölkələr ölkəsində infrastrukturun yaxşılaşdırılması üçün böyük investisiyalar, böyük yatırımlar həyata keçirir və ona görə burda həm fəhlə qüvvəsinə, həm də yüksək ixtisaslı kadrlara ehtiyac var. Fəhlə qüvvəsi adətən Mərkəzi Asiya, Cənubi Asiya, Cənub Qərbi Asiya və digər ölkələrindən, Afrika ölkələrindən Amma yüksək ixtisaslı kadrlar isə Avropa və Amerika, ə, digər inkişaf etmiş ölkələrdən müşahidə olunmuşdur. Digər ölkələrdə də miqrasiyaların istiqamətləri var. Məsəl üçün Cənubi Amerikada Braziliya və digər Latın Amerikası ölkələrindən Argentinaya olan köçülər və ya hottaki Afrikanın cənubunda cari ətraf ə, periferik ölkələrdən köçüləri biz misal göstərə bilərik. Növbəti əldə edəcəyiniz bilik və bacarıqlardan təsərrüfatın inkişafında təbii ehtiyatların rolunu qiymətləndirir və ekoloji problemlərin insan həyatındakı təsirini izah edir. Siz bilirsiniz ki, təbii ehtiyatlar cəmiyyətin iqtisadi inkişafında çox böyük rola malikdir. Xüsusilə e, iqtisadi inqilab baş verdiyi dövrlərdə 17-ci, 18-ci əsrlərdən etibarən faydalı qazıntılar ölkələrin dilçəlməsinin inkişafına çox böyük təsir göstərmişdir. Xüsusilə İngiltərə olsun, digər Avropa ölkələri olsun, Lakin sonrakı dövrlərdə faydalı qazıntıların ölkənin iqtisadi inkişafında rolu azalıb. Biz hal-hazırda Yaponiyanı misal göstərsək, Yaponiya faydalı qazıntılardan məhrumdur, lakin yüksək iqtisadi inkişafa malik olmuş bir ölkədir. Amma Yaponiyaya nəzər almasaq, bir çox ölkələrin iqtisadi inkişafında sıf faydalı qazıntıların bolluğu mühüm rol oynamışdır. Biz bunların içərisində istəyir İran Körfəzinin varlanmış ölkələri olsun, istəyir digər ölkələr olsun. Onu da qeyd edək ki, Azərbaycanın da iqtisadi inkişafında, dirçəlməsində faydalı qazıntılarımızdan neftin rolu böyükdür. Azərbaycan Xəzər hövzəsində yerləşməklə zəngin hidroenerji ehtiyatlarına malikdir. Zəngin neft və qaz yataqlarına malikdir. Əsrin müqaviləsi 20 noyabrda bağlanmasından sonra Azərbaycan neftinin dünya bazarına ixracı hesabına Azərbaycanın iqtisadiyatına böyük gəlirlər gətirilmişdir. Burada bir məsələni də qeyd edək ki, ölkələrin iqtisadi inkişafına faydalı qazıntıların rolu böyük olsa da daimi inkişaf üçün ölkə sadəcə faydalı qazıntıların istismarından asılılığı azaltmalıdır. O, digər sahələrinin də inkişafına diqqət yetirməlidir. Bu məqsədlərdir ki, Azərbaycanda insan kapitalına diqqət artırılım və bu neft-qeyil neft sahəsinin inkişafı son vaxtlar daha böyük önəm arz edir. Daha böyük önəm daşıyır. Xammalın çox hissəsi inkişafda olan ölkələrdə məskən təməllüzləşmişdir. ən çox hissəsi inkişaf olan ölkələrdədir. Onların əsas idxalçıları, alıcıları isə inkişaf etmiş ölkələrdədir. Bu səbəblə inkişafda olan ölkələrin ərazisində faydalı qazıntıların çıxarıldığı ərazilər yüksək inkişaf edir və bununla yanaşı, liman şəhərlər onları göndərmək üçün inkişafı öz özünü göstərir. İnkişaf etmiş ölkələrdə isə faydalı qazıntıların gətirmək üçün yenə də liman şəhərləri tikilir və onların emalı üçün müəssəsələr liman şəhərlərinə yaxın yerləşdirilir. İnkişafda olan ölkələrdə bir növü eee paytaxt şəhərlər eee mərkəz rolunu oynayır. Burada isə sizə dünyanın xəritəsində Faydalı qazıntıların, xüsusilə yanacaq enerji ehtiyatlarının yerləşməsi təqdim olunmuşdur. Yanacaq enerji ehtiyatlarının çərilsində təbii qazın yerləşməsi, neftin yerləşməsi, kömürün yerləşməsi və uran ehtiyatları. Təbii qaz ən çox Cənub-Qərbi Asiya regionu, İran Körfəzi, o cümlədən qərbi Sibir, Xəzər, Şimal dənizi, Meksika körfəzi və digər əraziləri qeyd edə bilərik. Neft ehtiyatları, qaz ehtiyatları həmin demək olar ki, eyni ərazilərdə yerləşir. Burada da yenə də inkişafda olan ölkələr Cənub-Qərbi Asiyadır, ondan sonra Meksika körfəzidir, Şimal dənizidir, Qərbi Sibir və digər ərazilər. Kömür ehtiyatlarında isə inkişaf etmiş ölkələrin də burada payı mövcuddur. Bununla yanaşı burada MDB ölkələri, Avropa ölkələri, Şimali Amerika, Latın Amerikası, Avstraliya, Asiya ölkələri, Çin və s. qran ehtiyatlarına görə Kanada, Avstraliya, Qazaxstan və digər ölkələrin adlarını qeyd edə bilərik. Növbəti bilik və bacarıqlardan ətraf mühitin çirklənməsi, ekoloji problemlər Ətraf mühitin çirklənməsi insan fəaliyyəti nəticəsində ətrafa, ətraf mühitə zərərli maddələrin atılması və bunun nəticəsində insan sağlamlığına mənfi təsiri başa düşülür. Ətraf mühiti çirkləndirən əsas mənbələr hansılardır? Bunlara faydalı qazıntıların istismarı, sənaye müəssəələri, məişət tullantıları, müharibələr və digər səbəblər aiddir. Bunların içərisində ən təhlükəliisi radioaktiv çirklənmə hesab olunur. E, bu radioaktiv çirklənməyə 86-cı ildə Çirnobil Ukraynada atom stansiyasının qəzası e, və yaxud da ki tsunami nəticəsində Yaponiyada baş vermiş e, atom elektrik stansiyasının qəzası buna misaldır. Lakin radioaktiv çirklənmə ilə yanaşı, son dövrdə çox hallanan bioloji virus çirklənməsinin də adını biz qeyd edə bilərik. Hal-hazırda bütün dünyanı ağuşuna alan COVID pandemiyası dünyanın ən təhlükəli çirklənmələrinə hesab olunur. Bütün dünya buna qarşı tədbir alır. Burada isə əziz şagirdlər ətraf mühitün çiklənməsinə aid şəkli görək. Ətraf mühitün təmiz olduğu vəziyyət və ətraf mühitün çiklənməyə məruz qalmış hissəsi. Radioaktiv çiklənmə radioaktiv maddələrdən elektrik enerjisinin əldə olunmasıdır çox təhlükəli hesab olunur onların tullantıları. Həmin o tullantılar o okeanların dibinə və yaxud da bəzən basdırılır. Onlardan sızma olarsa, bu çox böyük fəsadlara gətirib çıxarır. Və eyni zamanda ətraf mühitin də çiklənməsi burada aydın yəni şəkildə göstərilmişdir. Və sonuncu da virus çiklənməsi, bu da ən son problemlərdən biridir. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdəki そう。<Saul. S 2> <music>